Allahümme salli ala Muhammedin ve ali Muhammedin ve accil ferecehum. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Esselamu alel Hüseyin ve ala Ali ibn el Hüseyin ve ala evladı el Hüseyin ve ala ashabı el Hüseyin aleyhisselam. Kerbela şehitleri, onlarla bir yerde öz ölenlerimizin ruhunu salavatla yad eyle. Allahümme salli ala İmam Hüseyin Aleyhisselam'ın fəzilətləri barəsində keçən bəhs bir neçə kəlmə qardaşların hüzuruna çatdırdıq. Bugündən artıq varid oluruq İmam Hüseyin hərəkatının başlanğıcına. O hərəkat necə başladı? Hicrətin 60-cı ilində, yəni Peyğəmbər sallallahu Məkkədən Mədinəyə köçdükdən 60 il sonra, yəni Rəsulullahın vəfatından 50 il keçmiş, Muaviyə dünyadan köçdü. Öncədən hazırlanmış plana, proqrama əsasən Yezid gəldi, xəlifə oldu. O proqram haqqında qısaca məlumat vereyim. Muaviyə ölkənin baş bilənlərinin hərəsinə mənim oxuduğum tarix əsasən 30 min vermişdi. Ki siz sabah mən bir xəlifə kimi söhbət eləyəndə yer bir yerdən qalxın deyin. Ey möminlərin əmiri, ey xəlifə, ey Muaviyə, nə üçün sən müsəlmanların gələcəyini düşünmürsən? Bu səbkidə deyin. Bu formada mən təhqir eləyin. Nə üçün sən ancaq özünü düşünürsən, müsəlmanları düşünmürsən? Sabah sən öləndən sonra müsəlmanlar başsız qalacaq. Niyə bir nəfər təyin eləmişsin öz yerivə? Mən desəm ki, kimi təyin eləyim? Deyin ki, o deyil, sənin oğlun Yezid. Ondan yaxşı ki, əxlaq, ədəb, ərkan, savad, elm, siyasət, düşüncə... Beləcə plan hazırladı. Sabah gəldi, çıxış elədi. Biri durdu, kobudcasına sözünü kəsti. Bir dəqiqə dayan. Xəlifəsən, xəlifəsən, öz yerində. Niyə müsəlmanları fikirləşmirsən? Niyə öz yerində birini təyin eləmirsən? Niyə anarxiya yaradırsan? Dedi ki, axı, siz məni başa düşün. Nəyi başa düşək? Əbədi qalmayacaqsan ki, ölüb gedəcəksən. Niyə birini təyin eləmirsən öz yerində? Dedi, axı, mən kimə, mən kimi təyin, necə kimi təyin, Yezidi təyin elə. Madam, bu qədər israr edirsiniz, yaxşı, olsun Yezidi. Əl çaldılar, Yezidi təyin elədilər. Bu xəbər Mədiniyə çatmamış. Muaviyə öləndən sonra Yezid xəlifə oldu, hakimiyyətə gəldi. Xəbər Mədiniyə çatmamış, Yezid istədi ki, işi həll eləsin. Yəni, kimsə müxalifətdə ola bilərsə, heç müxalifətdə olmaq imkanına malik olmasın. Xəbərin yayılmasından öncə Yezid Mədiniyə məktub göndərdi. Mədiniyədə Yezidin əmi uşaqlarından bir nəfər var idi, Vəlid ibn-i Ütbə. Onun da babası Əbu Süfyandı, Yezidin də babası Əbu Süfyandı. Mədinənin valisi idi. Yazdı ki, dərhal Əbdullah ibn-i Zübeyirdən və Hüseyin ibn-i Əli əleyhissalamdan beyət al. Məni rəsmən tanısınlar, qəbul eləsinlər mənim xilafətimi. Məlum olur ki, bu iki şəxsiyyət mühüm şəxsiyyət idi. Yezid Muaviyənin ölüm xəbərinin yayılmasından öncə bunlardan beyət almaq istəyirdi. Yəni, ölüm xəbəri yayılandan sonra mümkün idi müsəlmanlar arasında çaxnaşma filan düşə, bunlar da istifadə eləyələr onun nəzərində, Yezidin nəzərində. Yezid buna da imkan vermək istəmirdi.
Mervan, həm Mervan o gün dediyim Mervan. Ki Mervanı Resulullah qovmuşdu atası ilə bir yerdə Mədinədən. Qovmuşdu, üçüncü xəlifə ətirdi. Mervan bir tərəfdən başladı Vəlidi təhrik eləməyə. Dedi ki, sabah çağırırsan, ya bu gecə, çağırırsan onları. Əgər beyət eləsə Hüseyndən Əbdullah, elədi. Eləmədi, elə orada boyunlarım vur. Çünki Mervanın fikri bu idi ki, hətta axşama qədər onlara vaxt verilsə, aləm qaçışa bilər bir-birinə. Bunlar istifadə eləyirlər bu vaxtdan. Mervan da ki, demiş ki, gedən dəfə Əhl-i Beytə necə baxırdı. Yəni bizim səhabələrə lənətimizdən narahat olanlar gedib tarixə baxsınlar. Mervan Əhl-i Beyti lənət deyirdi. O Əhl-i Beyt ki, namazda onlara salavat göndərməyən namazı batildir. Qasid gəldi İmam Hüseynin yanına. İmam başa düşdü ki, Muaviyə ölüb. Axşam saraya getdi, amma tək yox. Yığdı ətrafına silahlı qohum-əqrəbasını ki, təsadüfən orada problem yaransa, İmam Hüseyni orada terror eləyib aradan aparmasınlar. İmam Hüseyn zirək və ağıllı şəxs idi. Bilirdi nə eləmək lazımdır. Vəlid dedi ki, bəs Muaviyə ölüb, Yezidə beyət etməyi tələb edirik. İmam buyurdu ki, siz ki, imamın sözü buydu, siz ki, məni çağırmışsınız bura, gecə ilə çağırmışsınız bura ki, tez gəl xəlifəni tanı. Məlum olur ki, sizin nəzərinizdə mən böyük adamam da. Dedilər, bəli. Hamıdan qabaq, mənə beyət alırsınız. Bəli. Dedi, mənim kimi adamlar gərək gizlin beyət eləməsinlər. Sabah məsciddə beyət eləyərəm. Deyərəm, beyət eləyəcəm, eləməyəcəm. Bunu deyəndə Vəlid çara tapmadı. Mervan qışqırdı. Vəlid, hara buraxırsan? Çıxıb getsə, sən bunu tuta bilməzsən. İmam Mervana təpindi. Bəzi tarixlərdə yazılır ki, İmam buyurdu ki, Mervan, sən məni öldürəcəksən ya Vəlid? Yəni, siz kimsiniz məni öldürəsiniz? Sonra üzün tutdu Vəlidə dedi, Əyyuhəl əmir, əmir, İnna əhlü bəytin nübüvvəh, biz peyğəmbərlik xanədanıyıq və mədinur risaləh, biz ilahi risalətin mədəniyik və müxtələful mələikə, mələklər bizim evimizə gəlib gedir, enib qalxır. Və məhəttur rəhməh, rəhmətin enən yeriyik bizlər. Bina fətəhəllah, Allah başlayanda biz Əhl-i Beytlə başlayır. Və bina xətəm, bizlə xətm eləyir bir işi. Amma Yezidu rəculun fasiq, Yezid isə fasiq bir şəxsdir. Şaribu xəmrin, araqisəndir, şərabisəndir, çaxirisəndir. Qatilun nəfsil muhrəməh, Allah tərəfindən öldürülməsi haram sayılan şəxsləri öldürür Yezid. Mu'linun bil fisq, fiskini, günahını aşkar eləyir. Misli la yubayi misləh, mənim kimisi onun kimisinə biyət eləməz. Hüseyn kimisi Yezid kimisinə tabi olmaz. İndi İmam Hüseyn niyə belə dedi? Bu özü bir kitabdır. Niyə demədim mən Yezidə biyət eləmərəm? Dedim, mənim kimisi Yezid kimisinə tabi olmaz. Sonra imam üzüm Mervana tutdu. Dedi ki, sən yapışmısan ki, Yezid xəlifə olsun, Yezid xəlifə olsun, tabi ol, tabi ol. Sən bilirsən, Yezid xəlifə olsa nə olar? Və ələl İslami səlam iz qədbuliyyətil ümmətü bira'ın mitlə Yezid. Mitli Yezid. Əgər bu ümmətin başçısı Yezid olacaqsa, onda bu İslama fatihə, onda bu İslam kök kəsildi. Əgər bir nəfər tarixdə Yezidin necə şəxsiyyət olduğunu öyrənmək istəyirsə, tarix oxumasın. Bir nəfər desə ki, Yezidə lənət eləmək olar olmaz söhbətin asılı ortalığa, siz ona deyin ki, sən tarix oxuma, gəl gör Peyğəmbərin reyhanəsi nə deyir. Get gör cənnət ağalarının, cavanların ağası nə deyir Yezid haqqında. Yezid kimi
məlum bir şəxs, o qədər murdar şəxsdir ki, İmam Hüseyin buyurur, əgər İslam'a bu rəhbər olacaqsa, İslam Fatihəsini oxumaq lazımdır. İslamın evi yıxıldı. Sonra İmam Hüseyin Aleyhisselam həmin məclisdə, bunu Hazreti Ali Aleyhisselam da demişdi vaxtıyla, İmam Həsən Ağa demişdi, dedi ki, rəhbərliyə biz layiqik, xilafətə biz layiqik. Niyə? Çünki bizim haqqımızda Təthir ayəsi gəlib. Əhzab surəsinin 33-cü ayəsi gəlib. Biz Əhl-i Beyt Allah Teala hər şeydən pak eləyib müsəlmanlar. İmam Hüseynin rəhbərliyi haqqında meyarına baxın. İmam Hüseyn demir biz Əhl-i Beyt yaxşı bacararıq. Demir biz Əhl-i Beytin siyasi elmi güclüdür. Onlar öz yerində ha. İmam Hüseyn ondan yapışmır. İmam Hüseyn deyir biz Əhl-i Beyti Allah pak eləyib. Bu insanların müqəddəratı pak əllərdə olmalıdır. Cinayətkar əllərdə yox. Pak insanlar bu müsəlmanlara rəhbər olmalıdır. Fasik insanlar yox. Əgər fasik insan bu müsəlmana rəhbər olsa, müsəlman qalxmalıdır ayağa. Həmin gecə İbn-i Zübeyr Mədinədən çıxdı getdi Abdullah İbn-i Zübeyr. Sabahsı gün dövləti təbii təqib edirdi Abdullah İbn-i Zübeyr. Sabahsı gün İmam Hüseyin Əleyhissalam getdi Mədinəyə. Mədinədən çıxdı. Və imamın Mədinədən çıxması ilə birgə təxminən bütün Əhl-i Beyti, bütün nəsli ətrafındakılar imamla birgə çıxdılar. Bir yəni qardaşı Məhəmməd ibn Hənəfiyə qaldı Mədinədə. Onun da Mədinədə qalması haqqında müxtəlif sözlər var. Ən məşhur söz budur ki, İmam Hüseyin əleyhissalam özü buyurdu ki, sən qal Mədinədə, mənə Mədinədən xəbər göndər, görüm əhvalat, hadisələr necə cərəyan eləyir. İmam Hüseyin əleyhissalam öz ad günündə, yəni Şaban ayının 3-də Mədinədən çıxdı. Gəldi Məkkəyə. Məkkəyə daxil olanda Məkkə cəmaatı çox sevindi. Təbiidir, Peyğəmbərin qucağında böyümüş, onun səhabəsi, onun nəvəsi, onun qızının övladı, onun nəfsi sayılan Əlinin balası gəlir Məkkəyə. Məkkə cəmaatı çox sevindi. Hətta İbn-i Zübeyr ki, İmam Hüseyni özünə konkurent görürdü, rəqib görürdü. O da gəlirdi, İmam Hüseynin məclislərində iştirak edirdi, namaz məclisində, hədis məclisində iştirak edirdi. Məkkə İslamın mərkəzi idi, İmam Hüseyn boş yerə gəlməmişdi Məkkəyə. İmam Hüseyn bilirdi ki, Məkkə İslamın mərkəzidir və şübhəsiz böyük-böyük şəxsiyyətlər Məkkəyə daim gəlib gedirlər, əlaqədardırlar. İmam Hüseyn İslam orada müxtəlif şəxsiyyətlərlə görüşüb Yezidə beyət etməməsinin səbəbini açıqlayırdı. Sonra başqa ifadələrlə bu hərəkatı ləkələməsinlər. O tərəfdən Kufə şiyələri eşitdilər bu məsələni. Təkcə Kufədəki şiyələr yox ha. Keçən dəfə qeyd elədim. Elə bu kitabın müəllifi qeyd edir ki, o dövrdə şiyələri bir neçə yerə bölmək lazım idi. Tarix yazında ki, məsələn, İmam Əlinin, İmam Həsənin, İmam Hüseynin şiyələri məqsəd İmam Əli, İmam Həsən, İmam Hüseyin İslamın vilayətini qəbul edənlər deyil təkcə. Bir hissəsi olardı. Bir hissəsi Əhl-i Beytə düşmən olmayanlardı. Onlara da şiə adlandırırdılar tarixdə. Bir hissəsi Muaviyyə ilə düşməndilər. Onlara da şiə adlandırırdılar. Yəni ki, bu yığma komandaya şiə deyirdilər. Eşitdilər ki, bəs İmam Hüseyin əleyhissalam Yezdə beyət eləməyib, gedib Məkkəyə. Çox sevindilər. Çünki neçə illər idi bu məsələni gözləyirdilər. İmam Hüseyin əleyhissalamın, şəhər dəfə qeyd elədi, şəhadətindən sonra İmam Hüseynə məktub yazmışdılar ki, gəl Kufiyə. Amma uzun müddət İmam Hüseyin əleyhissalam gedmədi Kufiyə. Bu məsələni eşidəndən sonra ki, vəziyyət belə gətirmişdi ki, artıq bunlar gördülər, biz bu vaxta qədər deyirdik, ya Hüseyin, gəl Yezidi devirək. İmam gəlmirdi. İndi İmam özü qiyam eləyir. Onda şura təşkil olundu Kufədə. Şiyə böyükləri, Süleyman ibn Sürəd, başqaları, Süleyman ibn Sürəd idi, Müsəyyib ibn Nəcbə idi, Həbib ibn Məzahir idi, sonra gəldi Kərbəlada şəhid oldu, Müsəyyib də həmçinin Rəfaat ibn Şəddad idi, Abdullah ibn Vali idi. Bunlar yığışdılar, məclis qurdular, diqqət eləyin. Məclisdə qərar qəbul olundu ki, bəli, biz Hüseyni dəvət edirik Kufə şəhərinə, gəlsin bizi Yezidin zülmündən qurtarsın. Süleyman ibn Sürəd yenidən təkidlə ordakılardan əhd aldı. Dedi, kişi kimi söz verin. Siz Əliyə söz verib yalancı çıxmışsınız.
Siz Həsənə söz verib yalancı çıxmısınız. Bu dəfə başqa cür söz verin. Möhkəm-möhkəm söz verdilər. Möhkəm söz verdilər ki, biz dönməyəcəyik. Məktub yazdılar. Gəl Kufiyə. İmam Hüseyin əleyhissalam cavab vermədi. Bir müddətdən sonra başqa məktublar başladı gəlməyə və ardı kəsilmədən məktublar başladı gəlməyə. Elə vəziyyət yarandı ki, hətta yazdılar ki, Qeys ibn Müsəhhər, Seydavi, Abdullah ibn Val və bir dəstə o biri əhdnamədə iştirak edənlər, Kufə böyükləri özləri gəldilər Məkkəyə İmam Hüseynin dalıyca. Elə vəziyyət yarandı ki, imam gördü ki, Kufiyə getməmək adlı bir şey ağlabatan görünmür. Bu qədər dəvət edirlər, Mədinədən çıxmışam, yeganə şəhər ki, məni tələb eləyir bulardı, özdə şiddətlə tələb eləyirlər. Sonra Hani ibn Hani gəldi Məkkəyə, başladı öz dili ilə İmam Hüseynə danışmağa, məktubla yox ki, belə cəmaat səni istəyir. Belə məhəbbət var, belə istəyir gələsən Kufiyə. Nəhayət İmam Hüseyin əleyhissalam gördü ki, bəli, Kufə özünü hazır göstərir mənim gəlişimə. Yenə də İmam Hüseyin əleyhissalam Kufəlilərə tam inanmadı. Diqqət eləyin, ha. Bu bəhslərin ən böyük faydası budur ki, bizim də başımıza gələ biləcək bunlar. Ola bilən şeydir. Çox söz verir İmam zamana, Allaha. Sən bizi qəbul elə, gör biz neynəyərik. Bu qədər məktub yazırlar. Neçə illərdir İmam Hüseyin əleyhissalam şəhid olandan bəri məktub yazırlar. İmam qəbul eləmir. 12 minə yaxın məktub gəlir. İmam qəbul eləmir. Özləri də gəlib deyirlər. İmam qəbul eləmir yenə də. O qədər məktublar çoxalır ki, vəziyyət elə gətirib çıxardı ki, imam görür ki, axırı bunlara bir cavab vermək lazımdır. Bunlar deyərlər adama ki, axmaqsan sən, əstəğfurullah. Deyirsən yerim yoxdur. Kufə. 12 min nəfər sənə məktub yazıb. Niyə gəlmirsən? Nə üçün gəlmirsən? Şəhid Mütəhər deyir ki, İmam Hüseyin əleyhissalam getməsəydi, bugün onu qınıyardılar. Yerin yox idi, niyə getmədin? 12 min məktub gəlmişdi sənə. İmam Hüseyin əleyhissalam bu vəziyyətə görə məcbur oldu. Əksinə əməl göstərsin, amma necə? Getmədi. Əmisi oğlu Müslim ibn Əqili göndərdi Kufiyə. İmam ona dedi, وَإِنْ رَأَيْتَ النَّاسَ مُسْتَمِعِينَ عَلَى بَيْعَتِي فَالْعَجَلْ لِي بِالْخَبَرِ حَتَّى أَعْمَلْ عَلَى حَسَبِ ذَلِكَ Gördün cəmaat hamısı yığılıb bir yumruq kimi mənə tabi olur, deyirlər Hüseyn gəlsin, onda sürətlə mənə xəbər göndər, mən sənə xəbər və əsasən hərəkət edeyim. Müslüm təxminən 40 yaşlarındaydı, İmam Hüseyn ağanın əmsi oğlu, Həzrət Əlinin qardaşı oğlu. Gəldi Kufəyə. Kufədə gəldi düşdü Muxtarın evinə. Sonralar İmam Hüseynin qisasını aldı Muxtar. Başladı cəmaatla rabitə bağlamağa, İmam Hüseyn üçün beyət almağa cəmaatdan. Şərti də belə idi. Allahın kitabına, Rəsulullahın sünnəsinə, zalimlərə qarşı cihada, məzlumların müdafiəsinə, məhrumlara imdad, Beytulmalın müsəlmanlar arasında ədalətlə bölgüsünə, Əhl-i Beytin yardımına, Əhl-i Beytin dostu ilə dost olmasına, Əhl-i Beytin düşməni ilə müharibə etmələrinə, Əhl-i Beytə dildə, danışıqda və hərəkətdə qulaq asmağa, onun əksinə əməl etməməyə və başqa bir şərait şərtlərə əsasən beyət eləyin. Diqqət eləyin. 35 gün müddətində İmam Hüseyn ağanın nümayəndəsi Müslim ibn Əqilə 18 min adam beyət elədi. 18 min nəfər. Bunların arasında bayaq qeyd elədiyim kimi şiələrdən başqa adamlar da var idilər. Yəni siyasi şiələr də var idilər. Bu beyətin belə qızğın şəkil alması Bəni Üməyyənin Yezidin Kufədəki casuslarını narahat elədi. Onlar Kufədəki vali Nöman ibn Bəşirdən onsuz da narazı idilər, götürüb Yezidə məktub yazdılar. Əgər Kufəni istəyirsən, bir qərara qəbul elə. Kufə əldən gedir. Əgər istəyirsənsə.
xəbər göndərdilər ki, Müslüm güc toplayır, silah yığır. Əbu Səmamə Saidə adlı bir nəfər ki, silah işində yaxşı peşəkardı, Müslüm ona əmr eləyib, silah alsın, yığsın. Sonralar da İbn Ziyad deyirdi Haniyə ki, sənin evin Müslümün səhabələrinin mərkəzi idi və silahların yığılan yeri idi. Yəni, Müslüm elə inanmışdı bu cəmaata. Silah toplayırdı ki, artıq bu Yezidin zalim hakimiyyətini deviririk. Yezid İbn Ziyadı təyin elədi Kufiyə. İbn Ziyad o vaxt Bəsrənin hakimi idi. Tarixçilər yazırlar ki, vaxtı ilə Muaviyə öz xristiyan nökəri olan bir şəxsi çağırmışdı, vəsiyyət yazmışdı. Demişdi ki, mən öləndən sonra bunu verərsən Yezidə. O qul gəldi, gördü Yezid çarəsiz qalıb, kimi təyin eləyim İraqa, Kufiyə ki, idarə eləsin. Dedi ki, nökər dedi ki, əgər atom Muaviyyə sağ olsaydı, kimi təyin eləyərdi, desəm eləyərsən? Dedi, hə, çıxartdı vəsiyyətnaməni. Görsən ki, Kufədə vəziyyət çətindir, mən çətin vəziyyətdə Ziyadı göndərdim Kufiyə. Sən də onun oğlu İbn Ziyadı göndər. Atasının balasıdır. İbn Ziyad hələ Kufiyə gəlməmişdən öncə İmam Hüseyn ağanın Bəsrəyə göndərdiyi qasidi qətl etdirmişdi. İmam Hüseyn ağa xalis hərəkat yaradırdı. O gün də qeyd elədim. İmam Hüseynin qoşununda namərd, xain, satqın, casus yox idi. İki ürəkli adam yox idi. Bir tərəfdən təmizləyirdi ətrafını, digər tərəfdən məktublar yazırdı, qasidlər göndərirdi, mən gedirəm. Kim istəyir gəlsin məndən, Yezidin əleyhinə. O qasidlərdən birini İbn Ziyad Bəsrədə qətl yetirmişdi. İbn Ziyad hiləni, qəddarlığı atasından miras götürmüşdü. İbn Ziyad Kufəyə gələndən sonra İbn Ziyadın ən mühüm əlindəki metod təhdid etmək və şirdikləndirmək idi. Ki, indi də o metod çox keçərlidir. İnsanları batilə sövq etmək üçün adətən batil qüdrətlər ya təhdid eləyirlər, qorxuzurlar, ya da şirnikləndirirlər. Şəhərə gələn kimi şəhərin böyüklərini çağırdı. Dedi ki, şəhərdəki gəlmələri, Yezidin əleyhinə olanları, ixtilaf yaradanların hamısını yazıb ad-ba-ad mənə verməlisiniz. Əgər bu işdə səhlənkarlıq eləsəz, bu adamlardan biri bir dənə problem yaratsa, mən sizi günahkar biləcəm və sizin qanınızı halal biləcəm, qanınızı, malınızı halal biləcəm. Müslümə bu xəbər çatdı, gördü ki, İbn Ziyad şəhərin böyüklərin, diqqət eləyin, ha? Bir qrupun, bir dəstənin böyüyü olmaq asan iş deyil. İnsan əgər bir qrupun, bir dəstənin böyüyüdürsə, əvvəlcədən bilməlidir. Mən bunlar kimi olmamalıyam. Mən deyə bilmərəm, mənim problemim var, mən də öz işimi görüm. Biraz məsuliyyətim ağırdır. Sabah belə problemlər çıxanda ortalığa insan möhkəm qalmalıdır. İbn Ziyad bunların hamısının gözünün notunu almışdı. Hamısını qorxuzmuşdu. Və demişdi ki, əgər siz mənə adları düzgün verməsəz, xəbərçiliyi düzgün eləməsəz, xainlıq eləməsəz, satqınlıq eləməsəz, namərdlik eləməsəz, sabah bir dənə problem yaransa, mən sizin yaxanızdan yapışacağım. Və qoşunlara deyəcəm, Yezidə də xəbər verəcəm ki, bunların qanı hörmətli deyil, istəyirsən öldür. Müslümə bu xəbər çatdı, Müslüm yerin dəyişdi, başladı gizli işləməyə. Hani İbni Ürvənin evinə getdi. Ki, o da böyük bir qəbilə var idi, təxminən 40 minə yaxın atlısı var idi, Məzhəc qəbiləsi. Onun başçısı idi və onun evi daha yaxşı etibarlı yeri idi. İbn Ziyad Müslümə axtarırdı. Casuslarından birini göndərmişdi, o casus da gəlmişdi, Müslümin tərəfdarları kimi özünü göstərirdi. Müslümin ətrafında olan insanlar ki, xəbəri açıqlamağa qoymurdular, gəlir deyirdi ki, mənim əlimdə xums zəkat var, istəyirəm verəm Müslüm silah alsın. Necə tapın Müslümü? Bu xainliklə düşmən, baxın indi, ruhaniyyətin içində bəzi düşmənlər var.
Ayə ilə İslam'a qarşı çıxırlar. Hədis ilə İslam'a qarşı çıxırlar. Din adına dinin evin yıxırlar. Siz bunun nümunəsini orucluqda görürsünüz. Nə bilim, siz bunun nümunəsini həzdə görürsünüz. Siz bunun nümunəsini yaltaqlıqda görürsünüz. Siz bunun nümunəsini İslami mədəniyyətlə küfr mədəniyyəti toqquşan zaman görürsünüz. Televizorda, radioda eşidirsiniz. Polisin hər şeyini satanları görürsünüz. Qur'an oxuyanlar yığışıb Kərbəlayə, Qur'anı şəhid elədilər ayə və ayə. Qur'an oxuyanlar idi. Biraz ehtiyatlı olmaq lazımdır. Bu satqın girdi bunların içinə. İbn Ziyad xəbər çatdı ki, Müslim Haninin evindədir. Hanini tutdu, gətirdi, dedi ki, gərək Müslimin yerini deyəsən. Xəbər çatdı Məzhəc qəbiləsinə ki, qəbilənin böyüyünü tutublar. Neçə minatlı gəldi, yığışdı sarayın qabağına. İbn Ziyad qaldı pis vəziyyətdə. Diqqət eləyin. İbn Ziyadlar pis vəziyyətdə qalanda nələrdən istifadə edirlər? Ay qardaşlar, ay dindarlar, baxın. İbn Ziyadlar pis vəziyyətdə qalır. Qorxurlar. Amma onlara dayaq kimlər olur? Diqqət eləyin. İbn Ziyad çağırdı şəhərin qazisi Şüreyhi. Dedi, get çıx cəmaatın qabağına, sən axsaqqalsan. De ki, hani sap sağlamdır, İbn Ziyadla yemək yeyir. Tarix yazır ki, Təzkirətül Xəvas kitabında qeyd olunur ki, sonralar Şüreyhi qazi deyirdi ki, mən çarəsiz qaldım, qoxdum, İbn Ziyad hani mənə demişdi ki, denə onlara ki, mənə döyürlər, incidirlər. İbn Ziyad mənə adamlar təyin eləmiş, təzdiq deydim, ona görə belə dedim. Belədir ya, düzgün yetişməyən axsaqqallar axırda belə rəzil vəziyyətdə olurlar və çox bəlalar törədirlər. Alimin fəsadı, aləmin fəsadı bu deməkdir. İbn Ziyad görür ki, mən durub desəm ki, hani yaxşıdır, bu 40 min atlı getməyəcək. O biri desə getməyəcək, bu biri desə getməyəcək. Kimi çıxardım bunların qabağına? Elə adamı çıxardım ki, həm mən ona inanıram, həm bunlar ona inanırlar. Şüreyhi çıxartdı. Şüreyhi də getdi, xəyanət elədi. Sonralar hanını qətl etirdilər. Bu xəbər çatandı Müslimə. Müslim gördü ki, bir az da dayansam, İbn Ziyad tamamilə şəhər alacaq hələ. Əlində olan, ixtiyarında olan qüvvələri yığdı. Peyğəmbər sallallahu şüarı idi. Ya mənsurə ümmət, belə deyərdi döyüşlərə gedəndə. Ey ümmətin köməkçiləri, qaldırdı cəmaat ayağa. Millət oynadı yerindən. İbn Ziyad məsciddə söhbət eləyirdi. Səs-küy gəldi qulağına, izdihamın dəhşətli səsi. Qaçdı girdi qəsrin içinə, sarayın içinə, qapıları bağlatdırdı və o qəsrin qvardiyasını düzdü qəsrin qabağına. Diqqət elə, çox xahiş edirəm, çox diqqətli olun. Görün, necə hadisələr tarix boyu təkrarlanır. Müslim o qədər qüdrətlidir, İbn Ziyad gizlənib. Qorxur, şəhər qalxıb İbn Ziyadın əleyhinə. Bu tərəfdən müsəlmanların avamlığına baxacaqsınız indi. O tərəfdən İbn Ziyadların hiləsinə baxacaqsınız indi. Bu tərəfdən mərd insanların necə məzlum vəziyyətə qalmasına baxacaqsınız indi. Müslümin qoşunu sarayı əhatə eləyib. Müəllif yazır ki, tarix qeyd eləmir nə üçünsə sarayın arxa qapısını qoruyan yox idi. Məlum olur, Müslümin də qoşununda xainlər var imiş. Arxa qapıdan qəbilə böyükləri gedib gələ bildir İbn Ziyadın yanına. Kufənin böyükləri dalbadal İbn Ziyadın təmasda idilər. Sarayın arxa qapısı adı da Rumilər qapısı idi. Rumi qapısı, Bizans qapısı idi. Ora qalmışdı açıq, niyə bilinmir. Amma Müslümin ətrafındakı cəmiyyət elə çox idi ki, İbn Ziyad onların səsindən qorxuya düşüb qaçmışdı saraya. Hələ özlərinin gəlməsindən yox. Onların səs küyündən, izdihamından qorxuya düşmüşdü. İbn Ziyad gördü ki, vəziyyət pisdir. Çağırdı o qəbilə başçılarını. Axsaqqalları çağırdı. Dedi, gedin cəmatı belə deyin. Sabah Yezidin qoşunu girir şəhərə. Sizi qırıb satacaq. Məhv eləyəcək. Evizi dağıdacaq. Arvad uşağınızı əsir aparacaq. Tikə parça eləyəcək sizi. Heç nə yoxdur ya, şəhər bunların əlindədir. Başladılar yavaş-yavaş
pərakəndə olmağa. Tarix yazır ki, arvadlar gəldilər ərlərinin yanına, övlətlərinin yanına, deyirdilər ki, vannas yəkfunək, cəmaat əvəz eləyərsəniz, hara deyirsən, gəl. Diqqət eləyin bu işə, cəmaat sənə əvəz eləyər. 100 nəfər adam var, 100 nəfərin 100-ünün də ailəsi gəldi, deyir ki, cəmaat sənə əvəz eləyər. Hansı cəmaat? Var da, sən niyə gedirsən ki, o da var ki? 5 dəqiqə qalmışsan. Bir söz deyim sizə. Mən məscid haqqında danışanda mənə dedilər. Var idi yaxın adamlardan bir-iki dedilər ki, molla filan kes dillənmirsən, ne dillənirsən? 5 dəqiqə qalmışsan. Bir neçə saat keçdi. Və salləl məqrib. Müslüm şam namazını qılır. وَمَا مَعَهُ إِلَّا ثَلَاثُونَ رَجُلًا 30 nəfər adam dayanıb dalında. Mən deyəndə ki, İmam Hüseyin ağanın hərəkatının dəhşəti budur ki, 72 nəfər kişi yığmışdı Kərbəlaya. Oyun oyuncaq deyil. 72 nəfər adamın ətrafında adam ola, fədakar ola, fədai ola, ölümdən qorxmayan ola, qarnından qorxmayan ola, canından qorxmayan ola. Böyük ordudur. 30 nəfər adam qaldı. O da çox qalmadı ya. Namazdan sonra Müslüm çıxdı küçəyə, Müslümün ətrafında bir nəfər də qalmamışdı. 18 min adamdan. Süleyman ibn Süred demişdi onlara ki, bax, Əliyə dediz eləmədiz, ha, söz verirsiniz. Dedilər, bəli. Dedi, İmam Həsənə dediz eləmədiz, ha, söz verirsiniz. Dedilər, bəli, bu dəfə biz belə eləməyəcəyik. Bu dəfə başqa cür olacaq. Müslümü göndərdi, 18 min adam beyət elədi. Axşam namazından sonra Müslüm kisədə tək yeriyirdi. Heç yeri tanımırdı, bilmirdi hara gedir. İbn-i Ziyad yenə də cürət eləmirdi qəsirdən çıxmağa. Göstəriş verdi ki, sarayın üstündə, məscid birləşmişdi saraya, sarayın üstündən məşəl atsınlar yerə, işıq getdikcə görsünlər ki, orada adam var ya, yoxdur. Atdılar, gördülər ki, məsciddə bircə nəfər də yoxdur. Bu xəbər İbn-i Ziyada çatan kimi dedi ki, dərhal müslümə axtarın Kufədə, ev-evi axtarın. Ev-ev başladılar müslüm axtarmağa. Nəhayət tapdılar. Müslüm döyüşdü o gələn dəstəyə qarşı, nəhayət yaraladılar Müslümü və tutdular. İbn-i Ziyad və Müslümün danışığı. Burada diqqət yetirin. Qardaşlar, şeytan heç vaxt demir ki, mən şeytanam, sən insansan, niyə mənlə belə eləyirsən? Düşmən heç vaxt demir ki, mən düşmənəm, ona görə gəlib sənin torpağı alıram. Dinsiz heç vaxt demir ki, mən dinin düşməniyəm. Deyir, mən dinin dostuyam. Heç kəs demir, mən məscidi sökürəm. Deyir, mən qanunsuz tikilini sökürəm. Mən məscidə hörmətim var. Məscidi sökənlər İslam konferansında məsələ qaldırmışdılar. Ermənilər məscidlərimizi dağıdıb. Ermənilər məscidlərimizi dağıdıb. Cəza verin ermənilərə. Dünya hara baxır? Ermənilər dağıtdı məscidlər. Heç vaxt batil demir mən batiləm. Heç vaxt zalim demir mən zalimam. Səni zalim çıxartmağa çalışır. Sən diqqətli ol. Sabah 5 nəfər çıxıb haqqın müdafiəsinə şuar versə, söz danışsa və desələr ki, bunlar ixtişaş salırlar, dərhal demə ki, zalim uşaqları niyə qoymurlar rahat yaşamağa? Başa düş, həmişə batil haqqa batil adı qoyur. Əmir əl-müminin Əli əleyhissalam buyurdu, şübhəyə ona görə şübhə deyilir ki, haqqa oxşuyur. Şübhə bənzər deməkdir, şəbih. Təşbih. Təşbih ədəbiyyatda işitmişsiniz də, bənzətmə. Şübhə bənzətmə deməkdir. Həzrət buyurur, şübhəyə ona görə şübhə deyirlər ki, haqqı oxşuyur. Haqq deyil, amma haqqı oxşuyur.
İbn-i Ziyad da bu meselelerden istifade edirdi. Dedi ki, ya şakı! Ay qiyamçı, ay estağfurullah, huligan! Xərəst ala imamik, öz rəhbərimin əleyhinə çıxmışsan, imamımın əleyhinə çıxmışsan və şəqaq təəsəl müslimin və müsəlmanların vəhdətini parçalamışsan. Nə gözəl sözlərdir. Sən müsəlmanların vəhdətini parçalamağa gəlmişsən bura. Müslim dedi ki, mən nəinki Yezidin, heç atası Muaviyənin özünü xəlifə kimi tanımıram. Çünki o da, atası da xəlifəliyi Peyğəmbərin canişinliyindən zorla alıblar. Bu şəhərin cəmaatının nəqidəsi budur ki, İbn-i Ziyad, sənin atan Ziyad bu şəhərin cəmaatının qohumlarını qırıb, qanlarını töküb, Rum imperatorları kimi rəftar eləyib. Biz gəlmişik ədaləti icra eləməyə, cəmaat bizi dəvət eləyib, biz də cəmaatı Allahın hökmünə dəvət edirik, Peyğəmbərin hökmünə dəvət edirik. Sən cəmaatın başını niyə allatmaq istəyirsən? Ay ixtişasçı, ay nə bilim terrorist, ay filan. İbn-i Ziyad gördü ki, burada baş tutmadı. Başladı yalandan əski-əski hilə işlətməyə və istədi müslimi sındırsın cəmaatın gözündə. Diqqət eləyin, ha! İnsanlar bəzən rəqiblərini belə sındırırlar. Arxalanırlar cəmaatın macəraçı maraqlarına. Bir nəfər olsun, əqidəsi pak, əməli pak, müqəddəs, əfif, iffətli, abırlı, namuslu, qeyrətli. Hamımız onu o cür tanıyaq. Bir nəfər gəlsin bizə desin ki, xəbərimiz var, gördüm bir dənə o araq içirdi. Hamının beynində bu yaranacaq. Uyda, içməsəyi deməzdir. Xuligan zalim rəhbərlər belə hissiyatımızdan çox istifadə edirlər. Bizim belə batil maraqlarımızdan çox su istifadə edirlər. İbn-i Ziyad gördü ki, cəmaatın gözündə mən düşürəm, dedi ki, Müslüm, sən də öldün Mədinədə həmişə şərab içirdin meyxanalarda, barlarda. Müslüm soyuqqanlıqla dedi, günahsız insanları öldürən səni kimi murdarlar üçün şərab içmək əhəmiyyətsizdir, mənim üçün yox. Sən daha çox şərab içməyə layiqsən, mən yox. Bu söz söhbətdən sonra Müslüm gördü ki, vəziyyət xarabdır, mənə qətli yetirəcəklər. İmam Hüseynə də xəbər göndər, baxı. 18 min adam beyət eləyib. Ömər Səd və Qureyşdən olduğu üçün biraz onu özünə yaxın hesab elədi. Ondan bir iki xaiş elədi, vəsiyyət elədi. Birinci vəsiyyəti bu idi. İmam Hüseynə xəbər göndər ki, Kufəyə gəlməsin. Vəziyyət xarabdır. Cəmaat namərd çıxdı. Cəmaat yalancı çıxdı. İkincisi budur ki, Ömər Səd, mənim kəfnimi, dəfnimi öz boynu ötür, mən dəfn elə. Mərd insanlar, həqiqi möminlər ölən zaman belə eləyirlər. Üçüncüsü buydu ki, və bu Müslümin doğrudan nə qədər mömin adam olduğunu göstərir. Üçüncü məsələ buydu. Mənim qılıncımı sat, zirehimi filanımı sat, Kufədə borcluyam o borclarımı ödə. Bilirsiniz bu nə deməkdir? Müslim 18 min beyət eləmiş kufəlilərin heç birindən bir qəpik pul almamışdı. Borc alıb yaşayırdı. Şəhid olanda hər kəs olsa deyər ki, lah da mən sənin yolunda öldürəm də, öldürürlər məni. Mən öldürürlər, mən dayı. Nə borc? Müslim vəsiyyət eləyir. Cəmaat Müslümin hayındadır, bunu öldürəcəklər. Müslim borcunun hayındadır, ay borclular. Deyir, qılıncımı filanımı sat, mənim borcumu ödə. Bu bizə böyük bir dərsdir. Bizim gözümüzdən dinin əhəmiyyəti düşüb, dindarlığın əhəmiyyəti düşüb. Bizim təfəkkürümüzdə dünya pərəsli əhval ruhiyyəsi hər birimizin təfəkküründə bir cür cilvələnir. Məndə molla kimi, səndə tadir kimi,
Onda fəhlə kimi, o birində müdür kimi. Amma dünya pərəsti, dünya pərəsti idi. Müslüm şəhid olmaq ərəfəsindədir. Dərdinə bax. Mənim qılıncımı zirəhim sat, borclarımı ödə. Müslüm gəlib Kufəyə İmam Hüseynin nümayəndəsi kimi, Kufəlilərdən hər biri razıdır ki, bütün əmlakını versin Müslümə. Müslüm borc alır. Şərtlə borc alır. Mən sənə borcu qaytaracağım. Götürmür heç nəyi. Müslüm şəhid oldu. İmam Hüseyn ağa üst tutub Kərbəlaya tərəf. Mənzillərin birində bilirsiniz ki, gedirlər dəvələrlə, karvanlarla, yorulurlar, istirahat eləyirlər. İmam gördü ki, bir atlı çapa-çapa gəlir. Yaxınlaşdı. Kufədən gəlirsən? Dedi, bəli, yəbnə Rəsulullah. Nə xəbər? Dedi, mən Kufədən çıxanda gördüm ki, Müslümin cənazəsi ilə haninin cənazəsini sürütdüyürlər bazarlarda oyan bir yana. İmam Hüseyni bir Müslümin dərdi götürdü. O cür mərd, igid insanı, qeyrətli mömini, müttəqini, təqvalı şəxsiyyəti şəhid elədilər. Bir bu hadisələrin cərəyanının dərdi götürdü ki, bunlar 12 min məktub yazasan, 18 min adam beyət eləyə, bu namərd cəmaatla neynəmək olar? Bir də başqa bir dərd götürdü İmam Hüseyin əs-salamı. Müslümin balaca qızı İmam Hüseynin karvanında gedirdi. İndi bunu ona xəbər vermək lazımdır. Yazırlar ki, İmam Hüseyin əs-salam gəldi, daxil oldu Müslümin adına qurulmuş xeyməyə, çadıra. Yaxınlaşdı, balaca balanı götürdü qucağına. Saçlarını başladı tumarlamağa. Qız ayıq qızı idi. Müslümin qızı idi. Döndü baxdı əmisinə. Dedi, əmi, atama bir şey olub. Axı, sən həmişə məndən belə eləmirdin. Əlivi elə çəkirsən, saçma elə bil ki, yetimə nəvaziş eləyirsən. Onda İmam Hüseyni ağlamaq tutdu, ağa ağladı. Dedi ki, qızım, atan da olmasa bundan sonra mən sənə atalıq eləyərəm. Mən sənə nəvaziş eləyərəm. Amma Rüqəyyə ağlayanda Rüqəyyəyə nəvaziş eləyən heç kəsi yox idi. Nə Hüseyn var idi, nə əmisi var idi. Həzrət Zeynəb dəfələrlə Şam xərabələrində keşik çəkirdi. Rüqəyyə höylünə şuanırdı yuxudan, qaçırdı ora-bura. Babamı istəyirəm. Ələ lənətullah ələl qəvmiz zalimin. Kərbəla şəhidlərin ruhuna salavat zikrini. Allah.